İlham Əliyevlə piyaskəliyə doğru. İlham Əliyevlə suruma doğru. İlham Əliyevlə... Gömələ, beni qabadan keçir, gömələ. Bakalım, gedir əxlaqsızlık. Bir iş görmür İlham Əliyev, mən kimə deyim? İlham Əliyev, də başçı. Mən döyürəm ki, başçı. Mən döyürəm ki, başçı. Yatam döyür ki, başçı, atıma şikayet edirəm. İlham Əliyev şikayet edirəm. Yan döyürəsi olar. Azadlıq istəyirik. Attım biləni. Azadlıq istəyirik. Biz İlham Əliyev istəmirik. Azadlıq istəyirik. Bu laparın məni. Qal, gəl, gəl üstümə. Deyiz ki, sə. Biz azadlıq istəyirik. Biz qaldıq. Biz qaldıq istəyirik azadlıq istəyirik. Sizinlə xanım, nəyə görə gəlmişsiniz aksiyaya? Gəlmişəm, mən əsəb keçirdirəm. Xankəndi, mən Xankəndi deməzdim, Stepana kertdi. Ermənilər yığışır orada, nə qədər adam miting edir ki, mən istəyirəm, Stepana, mən də istəyirəm, istəyirəm. Mən də İrəvanı istəyirəm. Gəlmişəm, narazıyam, baxatçılıqda, narazıyam, işsizlikdən, çətinlik çəkirəm. Mən nəvələrim acından ölür, nə uşaqlı ala bilirim, heç nə. Başqa mən heç kimdən heç bir problem yoxdur da, yəni ki, mən də əziyyət çəkirəm. Nə görə erməniyə şərait yaradılır, erməni yığışır, deyir ki, Xan kəndindən mən buranı istəyirəm. Mən də öz torpağımı istəyirəm, mən də Qərbi Azərbaycanı istəyirəm. Əsas tələbim odur ki, əziyyət çəkirəm, iş yeri yoxdur, mən evlatlarım ahli təhsilində, hamısı iş istəyirəm. Həsən Ağaminan Qurban Əli qızı. Tələblə haqqı təqə. Ölkədə səhvi səhvin, bana poqyanın aradan gətirilməsini istəyirik.
Sən istəsən də istəməsən də. Ora yox. Ora yox. Avtobusa. Qarşısın boşal. Geç tez oraya. İnşallah geçin yol boşal. Vallahi kasınızı tanıyırsınız orada. Teze çıkın bu. Çekilin. Tarafta, siz jurnalist mani olursunuz, çekilin. Yol lan canım, karşı yok. Mani olursunuz. Ol. Size tapşırılıp küme diye mani olasınız. Öldürebilmek kullanıyorum.
Nə əlinə hörmət var, nə şəhid anasına, hansına öyrənlər? Tamam, o əkələ Polis əməkdaşları niyə jurnalistlərə mane olur? Mane olmuyor. Zəhmət olsa mane Bağdan çıxır. Həm torpağı özəlidir, həm özü. Rəhmət olsun, mənim. Kim alıb mülkərinizi? İlham Əliyev. Ayın altına girmə, ay xanım. Sən polisin yarıb keçir səni. Siz hara getməlisiniz, gedə bilmirsiniz. Niyə hərəkətlə mane olursunuz vətəndaşların? Nə görə yolu bağlamışsınız? Nəyə görə gəlmişsiniz aksiyaya? Nə müşahidə edirsiniz hazırda? Sağ ol.
tələbiniz? Siz buraxın da jurnalistəm mən. Gücünüz ancaq jurnalistə Sen de azaltın. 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 Sen de azaltın.
Aç yolu, başın çıkı. Aç. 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 Ali, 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 Sağ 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 sağ. Evet, evet. Aa, hadi
Arda söyle. Allah'ın boyunca ayı kapı. Kuzun sözler yoksa. Etiyat ol, etiyat ol, yüz atak var, çeşmeye bak. Şit. Kırağa çek. Sol çene. Bir ayakkabını almak ne kadar çetindi. Kimin ayakkabısıydı düşen? Gel, apar vereceğim. Yere. Bizim partiye Akse teşkil ediyor. Biz de orada şirakele verdik. Siz niye bize imkan vermişsiniz şirakeleye? Biz niye inerim? Biz sizin de yuvalarınızın... Neyinirsiniz? Zahmet olmasa. Gel. Çok
Gelin kesin. Ayıp olsun. Ayıp olsun. Niye gelmiştiniz hanım? Rahat bırakın da. Siz kimsiniz? Ben bu oğru hakimiyeti istifanı talep edemeye gelmişim. Özünüzü tebdim edeyim. Ben öz haklarım için gelmişim. Mehmetov'dan sonra gider oldu. Birinci grup kola bağlıyım. Hangi rayondan? İsmail'e rayonu. Ben talebimi seslendirin. Talebim odur ki birinci imtiyazlarımı isteyelim. Dört tane evlat okutturuyorum. İmkanım çatmıyor. Bütün o zatlarım oğurlanıp. Gazi imtihanlarını karşısına alınması istiyorum. Bilemem ben, bilemem. Kardeş ameliyat olun sen bu işe bilemem. Zahmet olmasın. Zahmet olmasın. Taze benim zahmetim. Bir Qarabağ gazisi aksiyada iştirak edir. Bildirdiğine göre evlatları tələbədir. Təhsil haqlarını ödəyə bilmədiyinə göre bu etiraz aksiyası. Bu hakimiyyət oğru hakimiyyət. Mehmet Oğlan Suraclar oldu. Birinci gün yukarı geldi. Benim bütün imtiyazlarım uğranıp. Ben bu ölçeden Rus ordusunu çıkarıp da dolunmasını istedim. Çünkü ben Rus, faşist Rus ordusu sayesinde yolumsam. Sizin için ne edilmeliydi, edilmeyip? Benim için dört otalı yetişilmeliydi. Uğranıp bir şey. Bir tane tokum takmak için. Evlatlarımın hakkını istedim. Üç tane evlat. At familiyası ne deyin karı? Gazimiz at familiyasıyım. Mehmet Oğlan Suraclar oldu. Qarabağ qazisi, birinci Qarabağ döyüşçüsü qazisi. Hazırda, hər bir aksiyada şəkil. Bir dəqiqə. Siz səhvlərinizi başa biləyəm. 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 Siz səhvlərinizi Bir daha icazə ver zəhmət olmasa. Soyadınız? Kurban Süphan. Azadlık! Azadlık! Esmişan gençliğin mahvolu! Hafta patrullara. Ah,
Her da sözüm de parasından sözüm. Tamam kaçırsa gel. Bir yere polisler bizi aparmasın. Gide gide. Rövşen Hüseyinov. Sonra Serhat'ı nasıl masın? Siyasi bir hapisleri azalttık. Temin olunur musunuz? Yok, temin olunur. Sebep ne görmüştünüz? Sebep görü hakimiyeti görmüştünüz.
çıxış yolu nədə görsün burası? Yol at. Yol at. Çıxış yolu. Şöyle sadri şeker çıkartalım. Çok güzel. Olmaz değil mi? Olmaz değil mi? Mane olmazsan ki. Vurmuyor, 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 Yol ver. Yerizek. Yerizek. Yerizek.
Hayşe'nin telafi edilir. Atın grubu istedim başladı. Ey krasa. Aksiyanın tələblərinə bağlı nə deyə bilərsiniz? Aralanın, aralanın. Gör nə qədər naşıqlar, akladı, dakladı. Bizim yanımız deyil. Deyil ki, birinci polis bölməsi. Tamam, şəxsiyyəyə tapşırıb bitirik. Thank you.
Ad soyadınız nedir? Tofik Zeynallı. Hangi talebe gelmiştiniz? Sabir Aba. Açma. O var ya, ben de var. Narahat olma. Ne oldu? Zahmet olmasa. Kenardan çıksa da var. Elinizi çekin. Elinizi çekin. Elinizi çekin. Siz de güzel miyim? Telefonu yendim. Öptüm.
At soyadınız nedir? Saçınız zahmet olmasın. Hanım. Hanım saçınız zahmet olmasın. Atkamı gelsin. Atkamı gelsin. Saçınız zahmet olmasın. Atkamı gelsin. Atkamı gelsin. Atkamı gelsin. Atkamı gelsin. Atkamı gelsin. Yol ver. Yol ver. At soyadınız nedir? Yol ver. Hanım. Mani olmuyor. Thank you.